Yevlağın Qarxun kənd stadionu ötən əsrin 60-cı illərində salınıb. Kənd sakinləri həm stadionu təmiz saxlayır, həm də orada həftənin şənbə və bazar günləri futbol oynayırlar. Məqsəd isə birdir. Uşaq, yeniyetmə və gəncləri pis vərdişlərdən uzaq tutub, Qarxunda futbolu inkişaf etdirmək. Bizim məqsədimiz gənclərimizi sağlam yetişdirmək, pis vərdişlərdən uzaq etməkdir. Bizdə futbol demək olar ki, 60-cı illərin əsası qoyulmuş atalarımız, babalarımızdan miras qalmış ki, bu ənənə davam edir. Biz də bu ənənəni davam etdiririk. Şənbə bazar yığışırıq, burada futbolla məşğul oluruq. İlin bütün fəsillərində dayanmadan istirahət günü futbol oynayır. Gənclər də cəlb edir futbola. Özüm də onların 65 yaşında olmasına baxmayaraq bir gün də olsun futbolu ancaq xeyir görmüşəm. Həm negatif şeylərdən uzaq dururuq. Bir ailədən biz özüm, iki oğlum, hətta ucu nəvəm də başlayıb oynamağa. Deməli bu ardıcıllıq deməkdir. Çox gözəldir. Kətdə futbol həmişə. Demək olar kətdə hamı deyir futbol bizim həyatımızdır. Hələ Sovet dönəmində bu kəndin həvəskarlardan ibarət futbol komandası rayon kəndləri arasında keçirilən futbol yarışlarında uğurlar əldə ediblər. Sevinç Kuboku turnirində isə birinci yerə sahib çıxıblar. Qarxun Yevlağın ən qədim kəndlərindən biridir. Eyni zamanda Qarxun öz futbol ənənəsi olan bir kənddir. Xüsusilə 60-cı illərdə, 20-ci əsrin 60-cı illərində futbolun əsası qoyulmuşdu. Burada futbolu vaxtilə Bannikov ləqəbli Müzəffər Hüseynov qoymuşdur. 60-70-ci illərin ortalarında Qarxun Yevlağ rayonunun ən məşhur komandaların, kəndlərinin içərisində ən məşhur biri olmuşdur. Qarxın futbolçularının içərisində məşhur futbolçular vardır. Onlardan biri Səbuh Məmmədovdur ki, vaxtilə tələbələrin Avropa çempionatında iştirak eləmişdir. Bugün də ənənə davam edir. Onların içərisində Səxavət, Məhəmməd və digər futbolçular vardır ki, gənclərimiz ənənə yaxşı futbolçular kimi özünü davam etdirirlər. Hazırda kənd futbol komandası qarşıdakı aylarda təşkil olunacaq, rayon birinciliyinə hazırlaşırlar. Onların məqsədi bu turnirdə uğur qazanmaqla Kuboku Qarxun kəndinə gətirməkdir. Bəhruz Musayev, Yevlağ.